Hörmətli İqtisadi Forum izləyiciləri, gününüz aydın. Xoş gəlmişsiniz İqtisadi Forumu. Bugünkü söhbətimiz də hasilat sənayesində şəffaflıq prosesləri ilə əlaqəli olacaq. Mən söhbətə keçməzdən öncə həmişə kimi qonaqlarımızı sizə təqdim etmək istərdim. Məndən sağda İnqilab müəllim Əhmədov əyləşib. İnqilab müəllim Xəzər Universitetinin professorudur, eyni zamanda İqtisad Universitetində də dərs deyir və eyni zamanda mədən sənayesində şəffaflıq təşəbbüsü üzrə, yəni beynəlxalq təşəbbüs üzrə Avrasiya məkanında xüsusi bir regional tədris mərkəzinin rəhbəridir. Məndən solda Azər müəllim Mehdiyev əyləşib. Azər müəllimi də yaxşı tanıyırsınız. Azər müəllim İqtisad Universitetinin dosenti və eyni zamanda İqtisadi Təşəbbüslərə Yardım Mərkəzinin rəhbəridir. Hörmətli qonaqlar, xoş gəlmişsiniz müzakirəyə, dəyərli masamıza. Həmişə kimi mən sizin iştirakınıza çox şadam və əminəm ki, sizin söhbətləriniz həmişə kimi izləyicilərimiz üçün maraqlı olacaq. Hörmətli izləyicilər, öncə qeyd etdiyim kimi, bugünkü söhbətimizdə, yəni keçən söhbətin davamı olaraq, hasilat sənayesində şəffaflıq təşəbbüsü ilə əlaqədar olacaq. Və burada biz eyni zamanda həmi, deyək ki, beynəlxalq təşəbbüs hansı tələbləri irəli sürür, onları nəzərdən keçirəcəyik və Azərbaycan kontekstində o tələblər necə tətbiq oluna bilər, tətbiq olunurmu, problemlər varmı, yoxsa yoxdur. Keçən dəfə biz belə razılaşdıq sizin də ki, bugünkü müzakirəmizdə vətəndaş cəmiyyətinin iştirakı aspektlərini bir nəzərdən keçirək. Yəni, hamımıza məlumdur ki, beynəlxalq mədən sənayesində şəffaflıq təşəbbüsü, keçən dəfə siz də bunu qeyd etdiniz, İnqilab müəllim, üç sütuna elə bil ki, arxalanır. Hökumət, şirkətlər və vətəndaş cəmiyyəti. Mən istərdim əvvəlcə bəlkə ondan başlayaq ki, ümumiyyətlə beynəlxalq səviyyədə, bax bu üçüncü sütuna arxalanmaq nə deməkdir? Buna baxışlar, yanaşma, bunun fəlsəfəsi nədən ibarətdir? Və mən istərdim ki, İnqilab müəllim, sizə bu sualla müraciət edim. Çünki siz hamımıza bəllidir ki, beynəlxalq idarə heyətinin üzvü olmuşsunuz və eyni zamanda yəni orada bu proseslər, yəni şəffaflıq, bu mədən sənayesində şəffaflığın demək, tədbiq edilməsi müxtəlif ölkələrdə nəzərdən keçirilib idarə heyətində, yəni o cümlədən bu təcrübələrə də baxılıb. Mən istərdim ki, bax, bu suala əvvəlcə biz burada bir siz cavab verəsiniz. Buyurun. Təşəkkür edirəm, Sabit bəy. Təbii, mədən sənayesində, hasilat sənayesində şəffaflıq təşəbbüsünün üç sütunundan hər birinin öz funksiyası, öz rolu, öz önəmi var bu təşəbbüs üçün. Bütövlükdə qərarlar bilirik ki, konsensus əsasında bu üçlüyün birgə, o çox tərəfli qrup deyilən qurumda qərar qəbul etməsi ilə həyata keçirilir. Ancaq vətəndaş cəmiyyəti bu qurumlar içində bu üç tərəf arasında xüsusi bir önəmə malik bir tərəfdir. Mən fikirləşirəm ki, bunu xüsusi olaraq biz vurğulamalıyıq. Əks halda biz vətəndaş cəmiyyətinin real iştirak payını və onun xüsusi dəyərini tam ola bilər ki, vurğulamayaq, başa düşməyək. Mən istəyirəm xatırladım ki, tarixi olaraq elə o mədən sənayesində, deməli, hasilat sənayesində şəffaflıq təşəbbüsü 2003-cü ildə ki, onun rəsmi açılışı oldu, ona qədər ödədiyini açıqla deyilən bir beynəlxalq qurum məhz vətəndaş cəmiyyətinin mövqeyini ortalığa qoyalaq, Afrika ölkələrindən başlayaraq vətəndaş cəmiyyətinin narahatçılığını ortalığa qoydu. Və sonraki prosesləri biz artıq bilirik. Yəni, tarixi olaraq bu proseslərin başlanğıcında vətəndaş cəmiyyəti durub. Sonraki hadisələr göstərdi ki, 2013-cü ildə ortalığa çıxan standartda vətəndaş cəmiyyətinin mövqeyi indiki qədər
nüfuzlu və güclü deyildi beynəlxalq aləmdə. Məhz 2013-cü ildən sonra xüsusi olaraq dünyada nüfuz qazanmış çox mötəbər vətəndaş cəmiyyəti təşkilatları, insan haqları ilə bağlı daha çox olan təşkilatlar, beynəlxalq şəffaflıqla bağlı təşkilatlar, Amnesty və digər bunun kimi təşkilatlar nüfuz etməyə başladılar qərar qəbul etmə prosesinə və vətəndaş cəmiyyətinin rolunu xüsusi olaraq qabartmağa. Onun nəticəsi olaraq bilirik ki, 2016-cı ilin standartında artıq xüsusi bir 5-ci protokol ortalığa çıxdı. Yəni, o zamana qədər 5-ci protokol, ümumiyyətlə, vətəndaş cəmiyyətinin xüsusi bir rolu qeyd olunmurdu. Yəni, bir mərhələ onda başladı ki, vətəndaş cəmiyyəti üçün ayrıca bir sənəd orada əksini tapdı. Və beləliklə, bu o deməkdir ki, vətəndaş cəmiyyəti xüsusi olaraq yalnız 3 tərəfdən biri kimi mövqeyini saxlamadı və həm də möhkəmləndirdi və beləliklə, belə demək mümkünsə, söz sahibinə malik olmağını vurğuladı. Bunun ilə paralel olaraq problemlər və ziddiyyətlər ortalığa çıxdı. İki digər tərəf, şirkətlər və dövlət, hökumətlər, mən deməzdim, qısqanclıqla, artıq müəyyən bir narahatçılıqla vətəndaş cəmiyyətinin o çox ciddi təhdidlərinə başladılar cavab verməyə ki, bəzi hallarda siz MŞT-nin gündəliyindən kənara çıxırsınız, bəzi hallarda güya mandatından kənara çıxırsınız və beləliklə proses faktiki olaraq hesabatlılıq prosesindən daha çox insan haqlarının qorunması prosesinə gedir. Düyün nöqtəsi 2016-dan başladı və bu prinsipial fərq ondan ibarətdir ki, vətəndaş cəmiyyətinin və belə çıxır ki, bütövlükdə beynəlxalq idarə heyətinin də mövqeyi o oldu ki, MŞT-nin uğuru yalnız hesabatda olan yaxşı və düzgün və açıq rəqəmlər deyil. MŞT-nin uğuru həm də MŞT ölkəsində vətəndaş cəmiyyətinin imkanları iştirakı üçün yaranan normal münbit şəraitdən keçir. O şərait yoxdursa, deməli, sizin rəqəmlərə inam yoxdur və yaxud azdır. Və bilirik ki, Azərbaycan da bununla bağlı problemlərlə qarşılaşdı və bir Azərbaycan olmadı, bir sıra ölkələr oldu. Beləliklə, bu məsələ indi də qabarıq olaraq qalır. Bildiyim qədər hər yeni idarə heyətində bu məsələ ayrı-ayrı qurumlar tərəfindən fərqli qiymətləndirilir və çox hallarda vətəndaş cəmiyyətinin mövqeyi dövlət və şirkətlərlə üst-üstə düşmür. Ancaq konsensus qərar olduğu üçün müəyyən mənada hansısa bir konsensusa gəlinir. Azərbaycan üçün də bu çox önəmlidir, ancaq Azərbaycanla bağlı biz buna bir qədər sonra qayıda bilərik. Təşəkkür edirəm, İnqilab müəllim. Hörmətli İnqilab müəllim, hörmətli Azər müəllim, hörmətli izləyicilər, mən sadəcə olaraq bir daha istərdim ki, biz Azərbaycanda, yəni hasilat sənayesində şəffaflıq proseslərinin tədbiqinə dair prezident fərmanına burada toxunum. Yəni, hörmətli izləyicilər, yəqin ki, aranızda bu fərman haqqında məlumatı olanlar da var, məlumatı olmayanlar da var. Mən xatırlatmaq istərdim sadəcə olaraq. Bildiyiniz kimi, keçən il ölkəmiz beynəlxalq mədən sənayesində şəffaflıq təşəbbüsü tərk etdikdən sonra fərman imzalandı və bu fərmanda Azərbaycanın şəffaflıq təşəbbüslərini davam etdirmək bu fərmanda öz əksini tapmışdı. Yəni, burada çox güclü bir qeyd var. Azərbaycan bu və ya digər beynəlxalq təşəbbüsə üzv olub olmamasından asılı olmayaraq hasilat sənayesində şəffaflıq və hesabatlılıq üzrə bütün beynəlxalq səyləri dəstəkləyir və beynəlxalq standartların tətbiqini davam etdirmək əzmindədir. Və vətəndaş cəmiyyətinə dair bu fərmanda belə bir qeydlər var. Birincisi, prinsiplər arasında 1.8 prinsip, yəni hansına ki ölkəmizdə riayət edilməlidir. 1.8 demək prinsipində nə qeyd olunur? Bu sahədə şəffaflığın tətbiqində dövlət orqanları, hasilat sənayesində fəaliyyət göstərən şirkətlər, beynəlxalq təşkilatlar, maliyyə qurumları, investorlar və qeyri-hökumət təşkilatları da daxil olmaqla bütün maraqlı tərəflərin iştirakı təmin edilməlidir. Bu bir qeyd. Və fərmanda ikinci qeyd, bu da 4.6 bəndində olan qeyddir. Burada da yazılır ki, hesabatlılığın təşkil olunmasının bütün mərhələlərində qeyri-hökumət təşkilatları, özəl sektorun nümayəndələri,
və müstəqil ekspertlər də əməkdaşlıq etsin. Yəni, bu iki yerdə qeyri-hökumət təşkilatları və bir yerdə də hətta müstəqil ekspertlər də qeyd olunur ki, onlarla əməkdaşlıq edilməlidir. Deməli, bir tərəfdən bizdə beynəlxalq standart var, keçən dəfə onu müzakirə etdik. Digər tərəfdən bu hüquqi akt var, yəni prezidentin fərmanı. Bu prezidentin fərmanında da qeyd olunur ki, biz beynəlxalq standartlara riayət etməliyik və burada vətəndaş cəmiyyəti haqqında bu iki qeyd var. Azər müəllim, necə düşünürsünüz? Bax, indi bizdə standart yoxdur. Beynəlxalq standart bir tərəfdən artıq bizə, necə deyim, bir belə də mütləq bir sənəd kimi qəbul olunmaya bilər. Digər tərəfdən biz beynəlxalq standartlara uyğun hərəkət etməliyik. Burada belə qeydlər var. Bax, Azərbaycan kontekstində nəzərə alaraq ki, bizdə hələ standart yoxdur və beynəlxalq standartın da statusu tam, necə deyim, belə 100% tətbiq olunan sayıla bilməz də. Yəni, normativ bir qanunverici aktı sayıla bilməz. Bax, belə olan halda siz necə düşünürsünüz? Qeyri-hökumət təşkilatlarının yəni, bir gün siz də iştirak edirsiniz bu prosesdə, İnqilab müəllim, mən də iştirak edirəm, bir çox vətəndaş cəmiyyət təmsilçiləri bu proseslərdə biz iştirak edirik və bu prosesin nəticəsi olaraq belə hesabat yəni, ortada var. Vətəndaş cəmiyyətinin statusunu daha da gücləndirməyə, bugünkü vəziyyətdən daha da irəli aparmağa ehtiyac varmı? Zaten əslində qaldırdığın sualın içində bir neçə müxtəlif məsələ var. Elə İnqilab müəllim də burada qeyd elədi. Azərbaycanın bu beynəlxalq prosesindən çıxmasının kökündə dayanan problem vətəndaş cəmiyyətinin iştirakçılığı ilə məsələsi olub. Bu çox önəmli bir məsələdir. Yəni, vətəndaş cəmiyyətinin iştirakçılığı məsələsi ilə bağlı Azərbaycanda vətəndaş cəmiyyəti və hökumət arasında və baş verən proseslər, yəni o belə deyək ki, ortaq məxraca gələ bilinməmə və Azərbaycanın vətəndaş cəmiyyətinin bu prosesdə iştirakının beynəlxalq standartlı tələblərinə uyğun olmama Azərbaycan bu prosesdən kənarda qoyub. Burada deyirsiniz uyğun olmama, amma üzr istəyirəm, sözünüzü kəsdim. Amma mənə elə gəlir ki, bu mübahisəlidir. Gəlin ondan danışaq. Elə mən ondan danışmaq istəyirəm. Məsələnin kökündə dayanan vətəndaş cəmiyyətinin iştirakçılığı dedikdə nə başa düşür sualıdır? Bir. Sizin verdiyiniz sualdakı bizdə necə olmalı sualın cavabı əslində qalsa bu müəyyən vaxtında keçən dəfə də bir şey dedik. Ümumiyyətlə biz bu prosesi davam etdirməkdə məqsədimiz nədir? Bu sual cavabdan asılıdır. Əgər biz bu beynəlxalq prosesə təzədən katılmaq istəyiriksə, bütün halda vətəndaş cəmiyyətinin iştirakçılığını da standarta uyğunlaşdırmalıyıq. Bu doğrudurmu? Yəni, özüm yox, bu prosesdən kənarda özümüz üçün bir proses həyata keçirmək istəyiriksə, ancaq bütün hallarda bir sualın cavabı var. O proses nəyə xidmət edir? Buna ehtiyac varmı? Əgər bu beynəlxalq səviyyədə bizə bir imic qazandırmayacaqsa, bu nəyə lazımdır? İkinci bir sual ki, vətəndaş cəmiyyətinin bu prosesdə iştirakçılığı necə olmalıdır və Azərbaycanda vətəndaş cəmiyyəti deyəndə nə başa düşülür? Bunun istiqamətində ciddi araşdırmağa ehtiyac var. Vətəndaş cəmiyyəti iştirakçılığı nə deməkdir sualına MHD standartı cavab verir. Gəlin razılaşaq. Və burada iştirakçılığın nə demək olduğu konkret bəndlərlə göstərir. Bu ifadədə özünü göstərir. Bu fəaliyyət imkanlarında özünü göstərir. Şey ki, bənd göstərilib. Bu əməkdaşlıqda özünü göstərir. İndi bunlar var axı digər tərəfdə. Bu cəlb olmadı özünü göstərir. Və nəhayət bu qərar qəbulunda, ictimai qərar qəbulunmasında təsirdə özünü göstərir. Elə deyil. Bunlar var nə demək? Əvvəla vətəndaş azadlığı. Var mı? Çünki burada bu 5-ci protokolda... Bu mübahisələ məsələdir, sabitmədir. Mübahisələnin indi kökündə bu mübahisələrdən qaynaqlanır ki, məsələn, insan haqlarının gözləmədiyi bir şərait, yəni burada insan haqları məsələsi nə dərəcədə önəmlidir? Söhbət, ifadə, azadlığı və digərlərindən gedir. Təbii ki, bu standart çərçivəsində MHD-də məhasilat sənayesində baş verən proseslər haqqında danışmaq imkanları. Bu informasiyanın açıqlıq dərəcəsi, bu hesabatın hazırlanmasına vətəndaş cəmiyyətinin cəlb olunması məsələləri, bizdə narazılıq yaradan məqamlar nədən ibarətdir? Burada məhdudiyyətlər var mı bugün? Yəni məhdudiyyətlər belə deyək, əslində qalsa bax bu məsələdə belə deyək, əslində qalsa əvvəldən mövcud bir koalisiya var idi. Düzdür. O koalisiya ilə bağlı problemlər yarandı.
O problemlərdən yaranan məsələlər əslində qalsa, ortaya həllini çıxartmaq əvəzinə bu proseslər getdikcə gərginləşdi. Təbii ki, keçən dəfə biz dedik, bugün Neft Fondu komissiya elan verib qeydiyyələrin iştirakı ilə bağlı və kimlər orada iştirak etmək istəyirsə dəvət edib, yəni yerli prosesdə. Ancaq fakt odur ki, bugün böyük bir vətəndaş cəmiyyətinin ciddi bir hissəsi ən azı bu proseslərlə qatılmıyor. Yəni, qatılmayıb, xəbəri olmayıb, yoxsa ki... Xəbəri olub, hər hansı bir səbəbdən qatılmayıb. Bugün problem var ortada qatılmaqla bağlı. Biz bunu dana bilməliyik. Hansı formda bunun həlli istiqamətində... Bu nə problemdir? Gəlin danışın. Yox, o barədə danışmaq lazımdır ki, söhbət o problemin həllinin hansı səviyyədə və necə getməyinlə doğur. Bu protokolun iştirakı ən mühüm məsələ. Məsələn, bugünkü bayaq sizin yenə sualınıza gələk, biz ona qayıdaq. Bugün problem varmı bizim iştirakimizdə? Keçən dəfə biz dəfələrlə deyik. Bugün biz qərar qəbul edilməsində tərəf deyilik. Bu, ən azı vətəndaş cəmiyyət protokolunda tələb olunan məsələlərdən biri. Onu da qeyd edək ki, elə şirkətlər də. Elə şirkətlər də bugün tərəf deyil. Yəni, artıq proses görürsünüz, bir tərəfli prosesdir. Sadəcə müxtəlif tərəflərin hansısa belə deyək də iştirakçılığı var. Hətta bəzən deyə bilərsiniz ki, niyə ki, biz müəyyən təkliflər veririk, qərar qəbul etməsinə təsir göstərir. Ancaq bütün bunlar formal olaraq şey olsa da, yəni faktiki olaraq bugün o prosesə qərar qəbulunda bir tərəf deyilik. Yəni artıq bu eyni zamanda şirkətlər də tərəf deyil. İkinci məsələyə gəlirik ki, bu prosesdə iştirakçılığın bu 5-i də təmin olunurmu? Hər halda bütün o qiymətləndirmələrdə də görürsəndir ki, bəndlərin 5-inə də tam əməl olunmur. Əgər o imkanlar olsaydı, məsələn, belə deyək, bir, bu prosesin əvvəlki mərhələlərini biz hamımız canlı şahid olmuşuq. Bu vaxtda proseslər təşkil edirdik, rayonlarda, müxtəlif universitetlərdə, müxtəlif yerlərdə heç bir məhdudiyyət yox idi. Ancaq indi bu saat bununla bağlı hər hansı bir, elə bu hesabatlarla bağlı hər hansı bir tədbir keçirmək üçün özünüz yaxşı bilirsiniz, neçə instansiya keçib razılıqlar alınmalıdır. Elə deyilmi? Bu məhdudiyyətlər var. Bu məhdudiyyətlər mənə elə gəlir, ümumiyyətlə vətəndaş cəmiyyəti mühiti ilə əlaqəlidir də. Yəni, bununla yox, birbaşa. Məsələ onunla nədən ibarət? Məsələ onunla ibarət, bugün Azərbaycanda vətəndaş cəmiyyətinə baxış məsələsinin özündə hələ bir dəqiqlik yoxdur. Kimlərsə hesab edir ki, vətəndaş cəmiyyəti bu siyasi müxalifətə bərabərləşdirilir. Hesab edirlər ki, vətəndaş cəmiyyəti hökuməti tənqid edir. Kimlərsə hesab edir ki, vətəndaş cəmiyyətinin borcu hökuməti tənqid eləmək deyil, hökumətin yaxşı işlərini təbliğ etmək. Bu da doğru yanaşma deyil. Nə dərəcədə siz deyirsək, vətəndaş cəmiyyəti siyasi müxalifətdir, o bir ziddirsə, digər tərəfdə vətəndaş cəmiyyəti hökumətin yaxşı işlərini təbliğ etməlidir, eyni qədər ziddiyyətli və təhlükəli məqamdır. Vətəndaş cəmiyyətinin işi, bəli, hökuməti tənqid eləməkdir. Ancaq hökumətin hansı işləri düz görmürsə, hansı problemlər varsa bunu aşkarlamaqdır, bunu ortaya çıxartmaqdır. Bunun həlli yolları, imkanı, bilgiləri varsa həlli yollar haqqında məlumat verməkdir. Həlli yollar haqqında bilgi yoxdursa, ən azı bunları ictimaiyyətə çatdırmaq, bu problemlərin olduğunu göstərmək vətəndaş cəmiyyətinin işidir. Və son zamanlar elə bizim dövlət başımız müxtəlif səfərlərdə, dəfələrlə vətəndaş cəmiyyətinin bu rolunu qabardır. Ki, biz hər yerdə olan problemlərdən xəbər tuta bilmərik. Bu prosesdə vətəndaş cəmiyyəti fəallaşmalıdır. Bir tərəfdən bu bəyanatlar var. Digər tərəfdən isə vətəndaş cəmiyyətinin qaldırdığı problemlərə diqqətsizlik var. Əksinə, hansısa formalarda vətəndaş cəmiyyəti bu problemlərin qaldırılmasına maneələr var. Bax, buradan qaynaqlanan problemdir. Yəni, formal olaraq əlbəttə bu hesabatın hazırlanmasında dəvət olunur vətəndaş cəmiyyəti, onu oxuyuruq, mütəxəssis ekspert rəyi veririk, təkmilləşdirmək üçün cəhdlər olur. Bunların heç birində problem yoxdur. Ancaq eyni ilə bu problemlərin ayrı-ayrı proses, özdə vətəndaş cəmiyyətinin problemi yalnız bu hesabatı dərc etməkdə iştirak deyil ki, gəlin razılaşaq. Bu hesabatın məqsədi əgər islahatları aparmayacaqsa, hansı ki, bu problemləri işıqlandırmaq, onun istiqamətində təhlil işləri aparmaq, müxtəlif ölkələrin təcrübələrini misal gətirmək, bunlar hamısı vətəndaş cəmiyyətinin cəmiyyətə verəcəyi fayda ola bilər. Elə deyil, biz bugün o faydadan kənardayıq. Biz necə bu prosesə qatılaq ki, maliyyələşmə imkanları yoxdur. Çox məhdud maliyyələşmə imkanı var. Yalnız dövlət belə deyək ki, dövlət dəstək şurasından özünüz də razılaşarsınız ki, bu cür maliyyələşmə özü mübahisə doğuran məsələlərdən biridir. Düzdürmü? Maraqlar konflikti baxımından. İkinci bir məsələ, bu maliyyələşmənin olmadığı təqdirdə yalnız məhdud imkanlar çərçivəsində məhdud razılıqlar almaqla, yəni müxtəlif instansiyalardan yalnız hansısa qurumların dəvət elədiyi şəxslərlə bu tədbirlərdə iştirak etmək. Yəni, bütün bunlar məhdudiyyətlərdir, biz bunu da bilmədik. Bu hesabatın hazırlanması prosesində mən elə gəlir, heç bir, necə deyim, belə
Maniye olmuyor. Ha, maniye olmuyor da. Yani hazırlanmasında. Hazırlanmasında. Proses yalnız hesabatın hazırlanması değil. Öyle yani değil celbedilmişti daha. Indi... Ben dedim ki bel, hesabatın hazırlanması bu emekli prosesinin bir merhalesidir. Bak bunun diğer adımları da var. Ancak ben inerim ki biz yine hazırlanmasına celp olunduk. Karar verilmesi hesabat bizim sesimizden kabul olunmur. Bu beyinkak imişliğinin talebelerinden biridir. Hop, İngilab Məlim, siz necə düşünürsünüz? Bu qərar qəbul etməni. Bax, indi siz, yəni, işin içində siz bilirsiniz ki, bir layihə çərçivəsində Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlara dəstək şurası tərəfindən bir layihə dəstəklənib, Azərbaycan standartının hazırlanması layihəsi. Bir, necə deyim, bir layihə olaraq, yəni görək nə alınır, nə alınır. Yəni bu demək deyil ki, bu standart qəbul olunacaq, tədbiq olunacaq və s. Amma bu müəyyən bir marağın bir, necə deyim, ifadəsi kimi də qəbul oluna bilər və əgər biz o standartı hazırlayırıqsa, bax, vətəndaş cəmiyyətinə dair tələbləri orada, elə bu 5-ci protokolu götürsək, bu kifayət edirmi? Çünki 5-ci protokola mən şəxsən baxdım, tam şəkildə elə salına bilər. Və bugünkü prinsipcə vətəndaş cəmiyyətinin iştirakını elə demək olar ki, əks etdirir. Elə demək? Deməli, bizə çatışmayan nədir burada? Və standarta... Mənim fikrimcə bir qədər ümumi fon xarakteri daşıyan bir problem var ki, müəyyən mənada mane olur bu dediyimiz daha effektiv əməkdaşlığın qurulmasına və hökumətin vətəndaş cəmiyyəti ilə bir-birinə qarşılıqlı, inamlı bir mühitin yaranmasına. Gəlin, biz hökuməti, adətən hökuməti tənqid edirik, gəlin biraz özümüzü də tənqid edirik. Real olaraq nə baş verir? Vətəndaş cəmiyyətinin böyük bir koalisiyamız var. Onun başlanğıcında da biz yadımıza gəlir, bir yerdə bunu hazırlamışıq, durmuşuq və iştirak eləmişik. Şəffaflıq prosesi özü bir davamlı bir şeydir. Durmadan inkişaf eləyir, yerində durmur. Bir ilə yaxın tutalım mən kifayət qədər bu prosesdə məlumatlı adam. Əgər izləməsən prosesləri, mənim özüm üçün artıq çətin olacaq. Beynəlxalq alanda nə baş verir? Maraqlanaq görək, bir 100-ə yaxın təşkilatda, bəlkə də 100-dən çox, neçə təşkilat və yaxud konkret fərd ümumiyyətlə bu emirşətini izləyir? Çox olsa bir 10, mənim təsiratım. Mənim üçün bu rahatdır demək, çünki böyük bir, dediyiniz kimi, bir regional bir təlim mərkəzinin rəhbəri kimi və o təlimçilərdən biri kimi çox yaxşı müqayisəli mən bunu izləyə bilirəm. Yəni, elvan verirsiniz? Bizim regionda ən zəif motivasiya, həvəs mi, maraq bizdə də Azərbaycandadır. Hətta Tacikistanda bizdən çoxdur. Yəni, bax, bu problem axı, gəlin, biraz da realist olaq. Bu da axı hökumətin yaratdığı maniyə deyil. Yəni, bunun arxasında artıq nə durur, biraz bu mənim üçün sualdır. Bu, ümumiyyətlə biliyə bacarığa doğru istəmirik, bir canataq, bir şey öyrənək və mühitin elə olmağı ki, digər yerlərdə boşluqdur deyən bu platformanı istifadə eləyək, digər problemlərimizi burada həll eləyək, bu ikincidir. Üçüncü, məsələn, ben özümdən danışıramsa konkret olaraq, mən bunu deyək ki, bütün vətəndaş cəmiyyəti üzvlərinə şamil edə bilmirəm. Mənim doğrudan da indiyə qədər yadıma gəlmir ki, neft fondunun istənilən o görüşlərimdə, müzakirələrimizdə, işimdə dinləməsinlər və rasional təklifi qəbul etməsinlər. Mən bunu görməmişəm. Təbii elə şeylər var ki, biz onu tənqid eləyirik, deyirik ki, tam tutalım ki, imkan yoxdur ki, biz orada bu təklifləri reallaşdıraq. Əksərən qarşı tərəfin doğrudan da buna marağı olmağı və sadə maraq yox. Real bunu istifadəsini biz görürük. Və bu mənim üçün daha rahatdır, çünki mən görürəm ki, bu və ya digər istiqamətdə nə isə yaxşılaşdırmaq lazımsa, mən bu təklifi verirəmsə və hökumət buna gedirsə, sizin istədiyimiz elə budur. No, məsələ ondadır ki, bir qəribə, bir böyük bir yarğan yaranıb ortada.
bir 3, 4, 5, tutalım 10 nəfər nisbətən xüsusi biliyi olan, nisbətən bu sahəyə yaxın olan və onlar da tutalım ki, hökumətin üçün marağı ondan ibarətdir ki, onların təklifləri maraq kəsb eləyir və onları qəbul eləyir və bir ildə işləyirik. Burada problem yoxdur. Problem kütləvi şəkildə vətəndaş cəmiyyətinin mövqeyini dəstəkləyir. O hissə ki, biz deyirik ki, biliyə marağı azdır, bacarığa marağı azdır, hansı səbəbdən mən bilmirəm və ümumilikdə dediyimiz kimi paralel olan digər problemləri bu yolla həll eləmək istəyir. Təbii ki, orada əməkdaşlıq alınmayacaq. Gəlin, biraz da realist olaq. Azərbaycanın şəraiti budur. Biz nə Ukraynayıq, nə Gürcüstanıq, nə də ki, hələ mən Avropa ölkələrini demirəm. Yəni, bu şəraitdə bu bir oazis kimi işləyirsə, heç olmasa bu hasilat sənayesində kifayət qədər manevr üçün imkan varsa və biz bunu eləyiriksə, gəlin bunu qiymətləndirək və görək ki, burada biz kapasitəmizi necə qaldıraq, inkişaf elətdirək ki, vətəndaş cəmiyyəti olaraq hökumət görsün ki, aha, bu real dividend verir mənə. Yalnız nümayiş etdirmək üçün yox ki, mən vətəndaş cəmiyyəti ilə işləyirəm. Real olaraq bu biliyin sahibi nə isə təklif edir, biz təkmilləşdirə bilirik işimizi. Bax, bizim problemimiz haradasa o böyük bir yarğanın olmağıdır. Ordu deməzdim, böyük qrup vətəndaş cəmiyyəti üzvləri təəssüf ki, bu sahədə deməzdim belə çox böyük biliyə malik olsun da, birinci növbədə marağı olsun. Bax, o marağı olanlar azdır. Bax, burada nə etmək lazımdır? Onun üstündə biraz fikirləşmək lazımdır. Dəfələrlə biz öncəki vaxtlarda deyirdik ki, bunun üçün müəyyən maliyyə vəsaitləri lazımdır, bunun üçün bilik bacarığı təqlid eləmək üçün aydındır ki, imkanlar lazımdır, indi onlar yoxdur. Deyək ki, hökumət müəyyən bir hissəsini qarşılamaq iqtidarındadır bu. Real olaraq bu iş gedirmi? Yox. Gəlin, baxaq görə, durmadan inkişaf edir beynəlxalq aləmdə, bütün istiqamətdə təşəbbüslər kimi, həm də bu təşəbbüs. Get-gedə o digitallaşma deyirlər, rəqəmsal halına salınır. Bizim təsəvvürümüz yoxdur, nə dərəcədə irəli gedirlər ölkələr. Keçən səfər biz sizinlə danışdıq ki, Ukraynada çox vacib bir qanun qərar qəbul edilməli idi, o qanun qaldı. Xəbəriniz oldu ki, 3 gün bundan qabaq parlament o qərarı qəbul elədi. Xüsusi bir MŞT qanunu. Çox belə sərt ifadə ilə deyir ki, bütün şirkətlər, bu sahədə olan şirkətlər mütləq qaydada, hətta onun o ardıcıllığı və onun o vaxt baxımından onlar hamısı qeyd olunur və əks halda çox böyük cərimələr və digər tənbihlər gözləyir. Yəni onlar böyük və bu doğrudan da uğurdu. Əlbəttə. Və bu sahədə bizdə vətəndaş cəmiyyəti, onun da başında vətəndaş cəmiyyəti durmuşdu. Və mən tanıdığım konkret kolleqalarımdır. Orada bir Dixi qrup var. Bizim kimi 3, 4, 5, 6 o ekspertlər bizə də gəlib gedirlər. Daim motor kimi işləyir, maliyyə mənbələri var, hökumət onlara düşmən kimi baxmır və onlar bunu reallaşdırırlar və bu təkliflər gedib parlamentdən çıxır. Və beləliklə bu ölkə yavaş-yavaş Avropa ölkələri ilə bir səhifədə, bir səviyyədə, bir müstəvidə söhbət edə bilir və deyir ki, mənim bu cür qanun verici haqqlarım var. Və bu da təbii ki, bəyənilir və bu çox yüksək qiymətləndirilir. Və bizim bu dağılsa problemimiz vətəndaş cəmiyyəti üzvləri olaraq, fərd olaraq özümüzdə bir təpər tapıb ya təzdən bunu bir müəyyən bir qurumda əks etdirməliyik, ya da tutalım ki, vəziyyət nə cür alınıbsa alınıb. İndiki halda hökumətlə, neft fondunu işləyən vətəndaş cəmiyyətinin, üzvlərinin, tövbət bizdən getmir, bir qədər geniş mənada üzvlərinin, 40 neçə dənə təşkilat qeydiyyatdan keçir, düzdürmü? Onların özünün bilik bacarığı kifayət qədərmi? Yox. Onların özünə bundan bağlı köməyə ehtiyac bəli lazımdır. Daha geniş mənada gənc kadrlar. İndi biz, belə deyək də açığında, qocalırıq da. Bu bir yeni bir şey, generation deyirlər, nə deyirlər, yeni bir nəsil gəlməlidir. Yəni, bu dediyimiz o sahələri tutmaq üçün mütləq davamlı şəkildə burada iştirak edən vətəndaş cəmiyyəti üzvləri olmalıdır. Onda mən ümid eləyirəm ki, situasiya da katastrofik deyil. Ümumi problemlərimiz bizə bəllidir. Biz nümayiş etdirə bilsək ayrı-ayrı konkret punktlarda ki, real olaraq bizim köməyimizlə, bizim nə bilim, əməkdaşlığımızla konkret bir təkmilləşmə baş verdi, konkret bir uğur var. İnandırmısın ki, onun arxasında gedəcəyik və onun arxasında hökumət də gedəcək, çünki hökumət burada maraqlıdır. Bax, bu işdə də bir qədər mənə gəlir ki, daha praktiki əhəmiyyətli iş görməliyik, daha konkret olmalıyıq və burada hökumətin də köməyinə böyük ehtiyac var. Təşəkkür edirəm. Mən sadəcə İnqilab Məhəmməd dediklə bir iki şey əlavə edeyim ki, əvvəla həqiqətən də elə həmin o qeydiyyatdan keçib bu prosesdə iştirak eləmək üçün o iclaslarda iştirak eləyən vətəndaş cəmiyyətinin iştirakçılarının
Hələ biz iclaslarda olan vaxtı görməmişik, kimsə söz istəsə ona söz verilməz. Hər zaman dinlənilir. Yəni onların çıxış etmə imkanları, prosesdə iştirak imkanları məhdudlaşdırılır. Yəni bu var, hə. Eyni zamanda ekspertlərin təkliflərinin hansılarısı nəzərə alınıb, hansıları nəzərə alınmaması bu da var. Yəni əslində qalsa ilk başda bugünkü o komissiya ilə vətəndaş cəmiyyəti arasında bu hesabat hazırlaması ilə bağlı ciddi bir fikir ayrılığı və yaxud kəskin bir qarşıdurma yoxdur. Bu əməkdaşlıq var, iştirakçılıq var. Dediyim kimi, əsas məsələ qərar qəbul etmənin iştirak məsələsidir. Hətta bəzi məsələlər doğrudan da konsensus kimi ki, hansı müzakirədən keçir, o birisi var, bu məsələ öz yerində. Problemin kökündə, yəni bu baxımdan komissiya ilə vətəndaş cəmiyyətinin ən az orada iştirakçılar arasında elə bir problem görünmür. Problemin kökü biraz fərqlidir. Vətəndaş cəmiyyətinin özünə baxışla bağlıdır. Bu həm hökumət tərəfindən vətəndaş cəmiyyətinin baxışda bu məsələ durur, həm vətəndaş cəmiyyətinin özünün vətəndaş cəmiyyətinə bağlı anlayışda problem durur. Yəni, biz vətəndaş cəmiyyətini görməli işlə, siyasi müstəvini, yəni ictimai siyasət müstəvisi ilə siyasət müstəvisini bir qədər kənarlaşdırıb, bunları dəqiqlik gətirə bilsək, bəlkə orada o məsələlərə daha çox aydınlıq gətirmək imkanı olacaq. Bir də yenirəm ki, məhəqdaşı insan haqları məsələsidir, insan haqları ilə bağlı yaranan problemlər məsələsidir və bəziləri hesab edirlər ki, MHT ayrıca bir prosesdir və bura insan haqlarına o dərəcədə toxunmağa ehtiyac yoxdur. Bir digərləri hesab edirlər ki, yox, insan haqları məsələsidir, bilavasitə bu məsələdir. Yəni, onunla bağlı o məsələlərdə bugünkü gündə, hətta görürsünüz ki, vətəndaş cəmiyyətinin ayrı-ayrı qurumları arasında bir dialoga ehtiyac var. O dialog bu gün alınmır. Bax, o dialog bəlkə bu məsələlərə bir qədər həllində yardımcı ola bilər. Və tədricən məzələyə gəlir ki, o ziddiyyətlərin aradan qaldırılması yolu ilə o əməkdaşlığı daha da genişləndirmək olar. Mən bayaqlar maliyyələşmədən siz bu layihə haqqında danışdınız. Onu da bilirik, məsələn, həmin KT-lər Dəstək Şurası bu MHT prosesini ölkədə həyata keçirilməklə bağlı xüsusi qrant layihələri də elan edir. Yəni, ayrı-ayrı iştirakçılıq da var. Ancaq yenə vətəndaş cəmiyyətinin burada problemləri göz önündədir, İnqilab mənim qeyd elədi. Yenə də vətəndaş cəmiyyətinə baxışlar, yəni həm hökumət tərəfdən, həm də cəmiyyət öz tərəfindən baxışlar arasında olan ziddiyyətlər məsələnin doğru düzgün həllinə imkan verilir. Bu baxışlar elə ən çətin, mənə elə gəlir ki, məsələdir də, baxış, bax, nə edəsən ki, o baxış dəyişsin. Amma müzakirə də getmir cəmiyyətdə kifayətdir, yəni razılaşaq bununla bağlı. İndi biz MŞT-dən kənarlaşsaq, başqa sahələri götürsək, misal son illərdə bir qədər sanki, deyək ki, vətəndaş cəmiyyəti ekspertlərinə, müstəqil ekspertlərə maraq artmışdı. Neft gəlirlərin azaldığı dövrdə. Neft gəlirlərin azaldığı dövrdə. Ancaq elə ki, neft gəlirlər yenidən neftin qiyməti qalxdı, özünüz də razısınız ki, onda yenə o maraq səngidi. Çünki neftin qiymətinin aşağı dövrdə yazınıza gəlirsə, strategiyaların hazırlanması, vətəndaş cəmiyyətinin cəlb olunması, ayrı-ayrı qurumlar vətəndaş cəmiyyətinə görüşlər keçirdilər, yəni fikirləri öyrənməyə maraqlı idi. Ancaq yenə neftin qiyməti qalxan kimi, sanki hökumətin gəlir mənbələri müəyyən çərçivəyə düşən kimi yenə münasibətlər səngidi. Halbuki bu əməkdaşlıq davamlı olmalıdır. Qarşılıqlı etimadın formalaşması zəruridir. Sadəcə demək istədiyim odur ki, vətəndaş cəmiyyəti nə məmurların marağına uyğun bir vətəndaş cəmiyyəti olmalıdır. Cəmiyyətin mənafeyinə, ölkə dövlətin mənafeyinə xidmətinə, yəni belə deyək də, ölkənin inkişafını aparmaq üçün hökumətin zəif yerlərini ortaya çıxarıb onun inkişafına yardım edən bir cəmiyyət olmalıdır. Nə də vətəndaş cəmiyyəti hansısa siyasi iddiaları olan və yaxud hansısa başqa iddiaları kimlərinsə fərdi maraqlarına xidmət edən bir qurumlar olmalıdır. Yəni, o baxımdan elə bugün birinci, bu prosesin hətta imkanı az olduğu şəraitin, nə dərəcədə bu prosesin genişlənməsində maraqlı olanlar var. Əsas vətəndaş cəmiyyəti elə ondan ibarət, onlardan ibarət. Onlar tədricən formalaşır. İndi gəlin razılaşaq ki, bizdə də bu zaman tələb edən bir məsələ, belə bir vətəndaş cəmiyyətinin formalaşması. Çünki müstəqilliyimizi qazanmasından bu qədər keçən müddət və bu qədər ağır şəraitdə əgər biz heç olmaz mövcud vətəndaş cəmiyyəti strukturları formalaşdıra bilmişiksə, bu özü də bir, belə deyək, irəliləyişdir. Təşəkkür edirəm, Azər müəllim. Hörmətli izləyicilər, təəssüf ki, vaxtımız sona çatmaq üzrədir. Mən hər şeydən öncə İnqilab müəllimə və Azər müəllimə təşəkkürümüzü bildirmək istərdim. Təbii ki, bu verilişin sponsoru olan qeyri-hökumət təşkilatlarına, Dövlət Dəstəyi Şurasına da təşəkkürümüzü bildirmək istərdik. Həm bu verilişlə əlaqəli, həm ümumiyyətlə keçən ilin sonunda böyük bir qrup, qeyri-hökumət təşkilatları qrupu demək, bu sahədə müəyyən imkanlar əldə ediblər ki,
dəyər masalar keçirirlər və s. Əlbəttə ki, bu kifayət deyil. Əlbəttə kifayət deyil. Yəni, vətəndaş cəmiyyəti strukturlarının, institutlarının imkanı olmalıdır ki, istədiyi vaxt, yəni, maliyyə mənbələrinə çıxışlar daha şaxələnmiş olmalıdır. İmkanlar olmalıdır ki, sonra, bax, deyək ki, bu hesabatı təbliğ eləyə bilsin. Bu hesabatla geniş cəmiyyəti tanış etmək işi əsasən vətəndaş cəmiyyəti qurumlarının üzərinə düşür. Ona da imkanlar olmalıdır. Bu imkanların inkişaf etməsini əlbəttə ki, hamımız arzuluyuruq. Bu qədər, yeni görüşlərə qədər sağ olun.